dostları həmişə kimi bu gün də danışıq eləmirdim. Dedim normal təbiətin səsini eşidək. Bu gün də səhərdən gəzirəm. Hava çox gözəldir. İstilik eyni, temperatur da davam edir. Nəmişlik də var, amma hava mənə görə çox gözəldir. Burada gördüyünüz balaca bir minarə. Yəni dünən səhər bunun yanından keçəndə səs gəlirdi. Amma xanım, bir xanım məruzə edirdi öz dillərində. Maraqlı gəldi mənə. Bizdə adətən kişilər məruzə edir. Kişim olurlar məruzə edir, amma burada xanım idi. Uzaq yerdən səsi gəlirdi, yaxınlaşdım, yeri buradır. Qəşək gücləndirici səslər qoydular yanında. Hər yerdən eşidilir. Burada yaşayışda olan insanlar evlərindən eşidirlər. Belə, bax, bu civarda olan insanlar. Arxamda olan evlər, hamısı eşidir. Bugün məruzə getmiş sadəcə. Bəlkə də ola bilər hələ tezdir. Dünən biraz gec vaxtda hərəkət edirdim. Bugün erkən qalxmışam. Bəli, yol kənarına yolumuza davam edirik. Həmişəki kimi yollar, yol kənarında buraxılmış məsafə olduqca azdır. Xəritəni də açdım ki, rahat bir şəkildə yolu siz də görə biləsiniz. Yolu izləyə biləsiniz. Ortada görünən o yaşıl ərazi təpəli bir ərazidir. Üzərində yazı da var. Desaru yazır üzərinə. O təpəli ərazinin yanında sadəcə aşağı gediş yolu var. O yolla da marketlər, restoranlar, nə bilim, cürbəcür satış yerləri var. Həmişə getmişəm o yolu, indi istəyirəm normal elə məskənlər olan yoldan gedim, insan yaşayış olan yollardan gedim. Bu yollar biraz daha xoşuma gəlir. Məskunlaşma olan yerlərdir belə. Belə şəkildən. Keçək yolun qarşı tərəfinə.
Bura nispeten biraz daha kölgeliydi. Bu arkamda kalan dubleks evleri çok beğenirim. Qiyməti hardasa 120 min, 130 min, 140 min. Yani minimum evler 100 minden başlıyor, 100 min dolar. Çok geniş evlerdi. Dubleks strukturda. Ve əhatəli de, yani Türkiye'de biz stevler deyirik, yani stevler tipinde hasarlıdır, kənar şəxslərin girməsinə müsaadə etmirlər. Düzdür, mən girmişəm bura, salamlaşıb, icazə alıb girmişəm, ama belə yani icazə vermirlər. Yaşayışlar var, böyle bir mertebelilerdir. Maraqlıdır, ama xəritədə sol tərəfdəki tikirlərin yeri görünmür. Demək sağdakı olan bu balaca bir mərtəbəli tikirlər görünür, ama sol tərəfdə isə görünmür. Akadiyaya deyə yazılan yerdə, yəni görüntü yoxdur. Aydındır. Yəni görüntü daha əvvəlki illərdə alınıb, yenilənməyib. Bu evlər artıq bir xeyli zamandır tikilib qalıb. Bu tərəfdə belə futbol meydançası var.
Görürsünüz böyle bir futbol meydansası var. Ben de keseceğim oraya. Biraz ayağımı topa vurdum. Görün zamanı olanla. Biraz top top oynuyor. Dostlar. Biraz topla oynadık. Mahalle de yaşayan bir yoldaşının bir yerde. Tanımırdım, sadece yakınlaştım, oynadım. Haradasa 3-10 metreden çok gezmişim. Biraz da futbol. Top top. Oynamak bir xeyli yoldu mənə. Bir de bildiğiniz gibi buralar güneşlidir. Güneş altında oynamak daha bir məşəqqətlidir. Daha yorucudur. Onun için Musa da vazdı. Avtobus dayanacağında dayanmışam. Kölgəli yerdi. Biraz su kabul edeyim. Yola devam edeceğim. Futbol oynadığım yer buradadır. Ben buradayım hal-hazırda. Burada stadion var balaca. Burada olduğu yerde stadion var. Daha doğrusu buradır. Stadion buradadır. Stadion buradadır. Ben de burada oturmuşum. Yolumuzu devam edeceğiz. Üz aşağı tarafı. Burada akad evlerin bazılarının görüntüsü var. Bunlar akad evlerinin evleridir. Bu sırada eyni şekilde yol devam edemelidir belə. Ama quraşdırılma şekil görülmür. Yani natamam olur. Eşek çıkartırdı ya. İnternete Wi-Fi ile bağlandığım görünürdü. Wi-Fi de tabii ki açıq mühitdə yoktu. Mobil data getirmelidir. Belki mobil data yenilədi buraları. Görək. Çünkü bu evler çoxdan tikilib. Burada kırmızıdan gösterdiğim yerler evler formasındadır. Sıra evler belə devam edir. Biz böyle üz aşağı yola devam edeceğiz. Burada yol bitişinde sağa taraf gideceğiz. Burada daire var. Bu daireden üzü sola. Sonra üz aşağı gideceğiz böyle. Burada da bir güzel evler var. Bu kırmızıyla gösterilen yerde. Burada da güzel evler. Bu evlerde gezmişim. Bu civarlarda gezmişim. Bakmışım. Demek biz böyle gideceğiz. Buradan da bir yol dönür. 5 nömrə. Biz oradan dönmeyeceğiz. Geleceğiz. Bu qabağdan döneceğiz. Buradan döneceğiz. Geleceğiz. Otelimize. Burada bizim oteldi. Kaldığımız yer. Şimdi biz hal-hazırda buradayız. Gediş yolumuzda o kırmızıdan gösterdiğimiz yerde. Biraz da su kabul edeyim. Burada hava çok istedi deyin. Çok su itirir insan. Ve itirdiğin suyun da əvəzini mütləq almalısın. Almasan belə deyə də susuzlaşmağa tabi kalabilirsin. Ürək həyəcan döyüntülərini artacaq. Çünkü qan dövranında su azalır, hücrələrdə su azalır. Tələb gəlir, daha çox reaksiya getmək olmalıdır ki, su ayrılsın müəyyən reaksiyalarla, müəyyən şeylərin parçalanmasına, maddələrin parçalanmasına və nəticədə o su təmin oluna bilsin. Belə. Suyumuz az kalıp gördüğünüz gibi yarım litre sudan harcısa 100 gram kalıp bunu da yoluna yüz aşağı giderken istifadə edeceğiz. Şimdi yolumuza devam edelim. Thank you.
Toplam hərəkətim hal-hazırda 6000 addımdır. 6832-33 addımdır. Bu hardasa 1 kilometrdən çox yol edir. Belə deyək, ona görə bu gün bir xeyli gəzmişik. Demək otelə qədər məsafə bundan sonra yəqin ki, harca 1 kilometr daha eləyəcək. 2 kilometrdən çox yol getmiş olacaq toplam bugünkü addımız. Yox, 2 kilometr yox, pardon. 5 kilometrdən çox yol getmişim. Yanlış dedim. Hal-hazırda 5 kilometrdən çox yol qət eləmişəm. 6800, hardasa 0.7-yə vuranda, hər addımımız 70 santim raşot götürəndə, bəli, 5000-dən çox olmalıdır. 5000-dən çox olmalıdır, yəni 5 kilometrdən çox olmalıdır hal-hazırdakı addım. Belə telefonda baxa bilərəm. Bir dəqiqə telefonu çevirək, baxaq. Nə də maraqlıdır. 5.3 kilometrdə hal-hazırda telefonda göstərir məsafəni. Biz otelə qədər məsafə yol daha qət eləsək, ardasa 7 kilometr yarım, yəni yol qət eləmiş olacaq təxmini, hesablamam belədir. Buralarda yol kənarında ağaclar var, ağaclar kölgəli eləyir və onların kölgəsində gəzmək mümkündür. Amma indi burdan sonraki yol ayrıcında üz aşağı ağac bir tərəfdə var, o tərəfdə günəş tutmur. Mən məcbur artıq günəş altında hərəkət eləməli olacağım. Səhər saat hal-hazırda 9-dur, ona işləyib və günəş artıq təpəmizi döyür. Gəzintiyə burada, yəni çıxmaq istəyirsinizsə, mütləqə səhər qahvaltısını 6:30-da başlayıb, deyək ki, bir yarım saat qahvaltı edib 7-də başlamaq lazımdır. Bəlkə də mən bugünkü gəzişimə 8-də başladım. Bir saatdır da belə deyə yol qət edirəm. Bir saat gecikmə bir xeyli fərq eləyir. Yəni, günəşin çıxmağı, təpəmizə döyməyi, bu halı yaşamaq istəmirsinizsə, ən yaxşı hal, dediyim kimi, 6:30-da ən azından qahvaltını eləyib, ya qəlyan altını eləyib, səhər yeməyini yeyib, ondan sonra 7-də yola çıxmaqdır, 7-yə gəzintiyə başlamaqdır. Süb gəzintisi çox xeyirlidir, yəni yediyimiz o yeməklərdən ayrılan o kalorini elə yerindəcə əridirik gedir. Daha doğrusu onlar parçalanıb enerji kimi depolanmağa imkan yaranmır. Belə yerindəcə onları əridirik. Yağ deposu olmur da. Üzeyir doktorun dediyi kimi göbək ətrafı. Bu da bizim göbəyimizin görüntüsü. Göbəyimizdə bir şey yoxdur, əslən alsan. Prosto mənim istədiyim o fit bir göbək forması hələ alınmayıb da.
Bak, buralarda da yol kənarında ağaclar var. Sadəcə günəşin düşmə yeri üzü oradan da deyən, arxadan da deyən belə. Bunların kölgəsində ola bilmirik. Amma eybi yox. Əlimizdə 100 metr hələ suyumuz var. İdarə eləyərik yəni ki. Bəli, gördüyünüz kimi bu hərəkətim bu qabaqda dairədən dairədən demək sola dönəcək. Keçsinlər tələsməyə. Maşınların bir çoxusu vərdiş edib. Yəni yolun boş olduğunu daimi düşünürlər. Yol ətrafında insanların gəzdiyi düşünülmür. Çünki burada nadir insanlar bizim kimi yol ətrafında gəzirlər. Ona görə də döngə oldu, olmadı fərq eləmir. Elə sürətlə gəlirlər. Belə yol ətrafı gəzərkən belə hallara gərək diqqət edəsiniz. Yəni mümkün qədər siz gərək maşını gözləyəsiniz. Çünki vərdiş olunmuş bir hal deyil də. Yəni insan görmək, yol kənarında insan görmək. Bəli, o dairədən dediyim kimi sola döndük. İndi hal-hazırda kölgəli bir yol. Gözəl. Və yolumuza davam edirik. Diqqət edirsiniz, yaşıllıq var. Hərəkətimin solunda da, sağında da yaşıllıq var. Qabağdan bir nəfər qaça-qaça gəlir. Oh, I thought, who is that? Very good, Sego. Böyle, böyle gelirik. Suyumuzu qutardıq.
böyle böyle gəlirik. Biz bilənçi, bax yol qabaqdan sola dönür. O elə bizim otelin arxasından keçən küçədir. Yəni ki, o yolu gedəcəm. Burada qəşəy bir şəkildə stevlərdir. Burada da gəzmişəm, eskadiya. Burada da 2 mərtəbəli evlərdir. Çox gözəl. Mənim videolarımda var buranın görüntüsü. Bəli, buradan dönürük sola, yol ayrılır və nəhayət ki, üzü otelə tərəf gedirik. Yox, bugün yaxşı məşq oldu. Yəni, həm biraz topla oynadıq. Və maraqlı keçdi məncə. Bəli, buradan döndük. Suyumuzu içdik, qabı əlimizdədir, otelə qədər aparırıq. Amma mənim xoşuma gəlmədiyim bir hal var. Yəni, insanlar görürəm, yol kənarında nəyisə atıblar. Ya bu hal ya öz ölkəndir, bizdə də belədir də. Yəni, belə şeylərə yol vermək lazım deyil. Ölkəmizi, vətənimizi, dünyamızı təmiz saxlayaq. Bunları toplayıb təzdən istifadə edirlər, doğrayırlar, xırdalayırlar, başqa bir polimer əldə edirlər. Yəni, eyni qaba su vurulmasa da bundan ən azından dediyim kimi təkrar istifadə oluna bilir. Doğranılır, tək materiya halına gətirilir, təzdən reaksiya alınır. Nəsə bir şey əldə oluna bilir. Amma digər gələn ki, insanlar necə gəldi onu yola atırlarsa, bu xoşa gələn bir hal deyil. Burada görürəm, yol kənarlarında var. Deməli, yaxınlaşırıq. İndi bir qəşəy bir duş alım, biraz dincəlim. Sonra yəni ki, havuza gedəcəm. Otelin elə həyətində olan havuza gedəcəm. İndi nə qədər performans göstərərsə göstərək, əsas odur ki, artıq olan enerjimizi... Ay, ay, good morning. Videoya axıra qədər baxanlar təbii ki, harada qaldığımı da artıq bilirlər. Bu tərəflərə yolu düşən olan olsa, gəlsin, görüşək. Thank you.
çıxdıq biz buradan. Otelin önündəki bağçaya tərəf gedirik. Bəli, qabımızın zibil qabını attıq. Bu da bizim havuzumuz. Dağlar çoxdur, ailələr çoxdur. Bilimlərdə təxta çoxdur, yəni ailə çoxdur. Kahvaltı indirilir. Bizi çoktan edip almışım. Good morning.